sosial şəbəkələrdə hər kəsi kövrəldən paylaşım yer alıb. Biqaz son xəbər aza istinadən xəbər verir ki, paylaşımda tibb xidməti rəisi baş leytinant Şəhid Şöhrət Qasımovun xanımının mən hələ də Şöhrətin işə getməsi üçün qurduğum saatı dayandırmamışam. O saat ömrümün sonuna kimi dayanmayacaq. Hər gün iki balasın və məni o saat oyadacaq dediyi sözlər əksini tapıb. Paylaşım qısa müddət ərzində çox sayılı bəyənmə toplayıb və izləyicilər rəyə kədərləndiklərini yazıblar. Allah rəhmət eləsin.